французского посольства, мы хотим зайти. Можете сказать? Французы и норвежское посольство. Ну что же здесь? Vəkillər çıxış elədi. Bir də prokuror replika sözündən istifadə haqqını replika çıxış elədi. İndi 2 dəqiqəlik fasilə. Səhət istəyib ki, fasilə. Vəkillər nə dedilər çıxışlarında? Qeyd elədilər ki, əməllərində cinayət olmadığı üçün işə xitam verilsin, bəraət hökmü verilsin. Prokurorlar razılaşmadı, bütün vəsadətləri rədd eləməyə başladı. Vəkillərin hamısı çıxış elədi? Bəli. Artıq vəkillərin çıxışı başa çatdı da? Başa çatdı. İndi hansı mərhələ başlayıb? Son söz. Leyla Yunusova 8 il 6 ay həbs cəzası, Arif Yunusova da 7 il həbs cəzası hakim tərəfindən. Mən açıqı bəraət hökmü gözləyirdim. Mən ümidvar idim ki, bəraət hökmü almalıdır bizdə. Başqa yol yox idi. Hakim hələ durdu, təxminən bir saat oxudu, hökm oxudu. Amma yoğun ağını dayanmışdı, hökm oxudu, qutardı. 7 il deyənə mədəm bu daha çoxdur. Arif Yunusun reaksiyası necə oldu hökmə? Arif Yunus hakim oxuyanda vəziyyəti pis idi. Bir Allah, son söz deyəndən sonra, axırıncı sözünü deyib qutarandan sonra Arif Yunusun halı dəyişdi bir həkim nəzarətində, uzanmış vəziyyətdə idi. İndi sağlam adamlarıq, səhər saat 10-dan burada, suz 6-ya olunda qalıb tutarım. Sizin vəziyyətiniz nədədir? Xəstə 60 yaşında kişinin vəziyyətini necə ola bilər? Təsəvvür edin. Biz belə hökmü gözləyirdik, bilirdik ki, yəni prosesin elə başlandığı elə ona dəlalət edirdi ki, cəzalar ağır olacaq, işə obyektiv baxılmayacaq və tam aktında nə yazılıbsa hökmdə o təkrar olunacaq. Biz bunu gözləyirik. Təbii ki, müvafiq şikayətlər veriləcək instansiyalarla bağlı və Avropa Məhkəməsinə qədər bu işləyə biləcəyiz. Leyla Yunus hökmü necə qiymətləndirdi? Sonda nə dedi? Bir söz dedi mi? Yox, hökmün sonunda bir söz demədi. Yəni, daxilən o da hazır idi ağır cəzaya. Biz hazır idik daxilən ağır cəzaya. Ona görə də yəni, belə bir, biz gözlənilməz bir hadisə belə olmadı. Well, I attended the trial as a representative of Human Rights Watch, and you may actually know that several days ago, in a recent press statement released by Human Rights Watch, we called this trial a mockery of justice. Now, this is my first time in this courtroom, and from what I have seen, it's not only a mockery of justice, but it's also a mockery of humanity. You see those very frail people who are obviously, clearly, very ill, who have a difficulty sitting. Arif Yunus today, during the verdict, during the entire hour and a half while the verdict was being read, he couldn't even sit. He was lying down with his head on the laps of his wife the whole time. The room was suffocating. They looked completely out of it, as if they did not even understand what exactly was happening to them. The judge was talking about taxes. The judge was talking about financial documents, about financial, economic charges that, according to the court, were all recognized as legitimate. But in fact, it is clear that those people are being punished for human rights work, that they are being punished specifically for their activity,